Yeni 2026-cı ilin gəlişi və Dünya Azərbaycanlılarının həmrəyliyi günü münasibəti ilə Masallı rayon icra hakimiyyətinin başçısı cənab Araz Əhmədov rayonun şəhid ailələri ilə görüşüb. Masallı oteldə keçirilən görüşdə rayon icra hakimiyyətinin rəhbərliyi, hüquq mühafizə orqanlarının rəhbərləri, idarə, müəssisə və təşkilat rəhbərləri, həmçinin şəhid ailələri iştirak ediblər. Tədbirin əvvəlində Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyevin, eləcə də vətənimizin ərazi bütövlüyü və suverenliyi uğrunda canlarını fəda etmiş şəhidlərin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Bu an tədbir iştirakçılarına xalqımızın keçdiyi şərəfli mübarizə yolunu və şəhidlərimizin müqəddəs amalını bir daha xatırladıb. Daha sonra Masallı rayon icra hakimiyyətinin başçısı cənab Araz Əhmədov çıxış edərək tədbir iştirakçılarını qarşıdan gələn yeni 2026-cı il və Dünya Azərbaycanlılarının həmrəyliyi günü münasibəti ilə səmimi qəlbdən təbrik edib. Rayon rəhbəri çıxışında qeyd edib ki, bu əlamətdar günlər Azərbaycan xalqının birlik, həmrəylik və milli mənəvi dəyərlər üzərində formalaşmış gücünün təcəssümüdür. Cənab Araz Əhmədov, şəhidlərin torpaqlarımızın işğaldan azad olunması uğrunda keçdiyi şərəfli döyüş yolundan, onların göstərdiyi qəhrəmanlıq nümunələrindən danışaraq vurğulayıb ki, əldə olunan möhtəşəm qələbə məhz şəhidlərimizin canı, qazilərimizin qanı bahasına mümkün olub. Rayon rəhbəri, Azərbaycan Respublikasının prezidenti, Müzəffər Ali Başkomandan cənab İlham Əliyevin orduya göstərdiyi diqqət və qayğı, eyni zamanda xalq-ordu birliyinin nəticəsində tarixi qələbənin qazanıldığını xüsusi qeyd edib. Çıxışında şəhid valideynlərinə və ailələrinə dərin ehtiramını bildirən rayon rəhbəri, onların vətən üçün cəsur, mərd və qəhrəman övladlar böyütdüyünü vurğulayıb. O qeyd edib ki, şəhid ailələrinin sosial müdafiəsi və rifah halının yaxşılaşdırılması dövlət siyasətinin əsas prioritet istiqamətlərindən biridir və bu sahədə Masallı rayonunda da ölkə başçısının tapşırıqları ardıcıl və layiqincə icra olunur. Rayon rəhbəri diqqətə çatdırıb ki, şəhid ailələrinin sosial problemlərinin həlli istiqamətində mütəmadi tədbirlər həyata keçirilir. Onların müraciətləri diqqətlə dinlənilir, məzarları ziyarət olunur və ailələrlə daimi əlaqə saxlanılır. Tədbirdə Masallı rayon icra hakimiyyətinin vətən müharibəsi iştirakçıları və şəhid ailələri ilə işin təşkili şöbəsinin müdiri Qəşəm Hadiyev də çıxış edərək 2025-ci il ərzində şəhid ailələrinə göstərilən diqqət və qayğıdan, görülən işlərdən ətraflı bəhs edib. O bildirib ki, rayon ərazisində 96 şəhid ailəsinin yaşadığı küçələrə ümumilikdə 125 min kvadrat metr, təxminən 40 kilometrə yaxın asfalt örtüyü salınıb. Eyni zamanda 6 şəhid ailəsi üçün daxili imkanlar hesabına fərdi yaşayış evləri tikilərək onların istifadəsinə verilib. Hazırda isə daha 2 şəhid ailəsi üçün fərdi yaşayış evinin tikintisi davam etdirilir. Qəşəm Hadiyev qeyd edib ki, bu tədbirlər şəhid ailələrinə göstərilən dövlət qayğısının bariz nümunəsidir və bu istiqamətdə işlər bundan sonra da davam etdiriləcək. Tədbirdə Masallı rayon icra hakimiyyətinin başçısı cənab Araz Əhmədov şəhid ailələrinin hər biri ilə ayrı-ayrılıqda görüşərək onların qayğı və problemlərini ilə maraqlanıb, təklif və müraciətlərini dinləyib. Səmimi mühitdə keçən görüşdə şəhid valideynləri onlara göstərilən yüksək diqqət və qayğıya görə Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevə, birinci vitse-prezident Mehriban xanım Əliyevaya və Masallı rayon rəhbərliyinə dərin minnətdarlıqlarını ifadə ediblər. Qeyd edilib ki, Masallı rayonunda şəhid ailələrinə göstərilən diqqət və qayğı ölkə başçısı cənab İlham Əliyevin verdiyi tapşırıqların yerlərdə uğurla və məsuliyyətlə icra olunmasının parlaq nümunəsidir. Şəhidlərimizin əziz xatirəsi daim uca tutulur və onların ailələri də dövlətin və cəmiyyətin diqqət mərkəzində saxlanılır.